2020-ci il Mercedes-Benz GLB 250 4matik, maşının yürüyüşü ilə qiyməti yazılmayıb. Maşın minimal zədi iləndir. Sağ tərəfdə heç bir zədə yoxdur. Panorama lük, kör nöqtə açar daxılanma 4 qapıda da var. Qabaq bufer təmir olunmalıdır. Krilo və qapıda belə bir sürtünməsi var. Amortizator bu da çaşka dəyişilməlidir maşında. Jul airbagla diz airbag atıb, sinki isidilməsi, memori paket elektron idarə olunması, qara dəri salon, zavod qara dam mövcuddur maşında. Elektron pribor, böyük monitorla, CarPlay dəstəkliyi. Salonda sırrı təqdim edirəm. Bu salon səliqəlidir, təmizdir. Buradan da link kodu paylaşır.